Salam əziz 4-cülər, hörmətli valideynlər. 4-cü sinif İzən Əhsiyatın riyazət kitabından izahlarımız davam edir. Mövzumuz yuvarlaqlaşdırma. Mövzuya keçməmişdən öncə sizdən istəyim olacaq, həmişəki kimi istəyim ondan ibarətdir ki, əgər kitabın bütün səhifələrinin, bütün mövzularının, bütün tapşırıqlarının izahını istəyirsinizsə, videolarımı bəyənin, ətrafınızdakılarla paylaşın. Kanalı abunə olmamısınızsa, kanala abunə olun. Bildirim ki, baxış zamanı videonu bəyənmədiyini halda video bəyənilməyən videolar sırasına daxil olur və bəyənilməyən bir video, bəyənilməyən bir izah kimi qeyd alınmış olur və əlbəttə ki, videoların davamı gəlməyəcək, yəni bunu da biləsiniz. Bir məlumatı da nəzərinizə çatdırım ki, 4-cü siniflər üçün onlayn hazırq qruplarımız mövcuddur. Onlayn hazırq qrupu dedikdə bir çoxu düşünəcək ki, yəni onlayn amma mənim övladım hazırlaşa bilməz, xeyr, elə deyil. Onlayn hazır qruplarımız çox mükəmməl şəkildədir. Hər bir şagirddən fərdi yanaşma var. Hər bir şagirdə fərdi yanaşılır və ə, tapşırıqlar mövzu uşaqlara tam olaraq çatdırıldıqdan sonra mövzu bitir bitirilmiş olur, yəni dərs bitirilir. Dərs müddəti 1 saat yarımdan 2 saata qədərdir, həftədə 2 dəfədir. Daha ətraflı məlumat üçün həm aşağıda qeyd olunmuş nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu arada nömrəni də yazım: 051 516 63 90 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Həm də bir sınaq dərsinə iştirak etdikdən sonra tam olaraq qərarınızı verə bilərsiniz. Daha ətraflı məlumat üçün istənilən zaman WhatsApp-a və ya zəng edə bilərsiniz. Keçək dərsimizə. Dərsimiz yuvarlaqlaşdırmadır. Yuvarlaqlaşdırma nədir? Yuvarlaq sözü, yəni ki, cirdə deməkdir. Biz bilirik ki, 10 dənə rəqəm var. 0-dan başlamış 9-a qədər. 0-dır, 1-dir, 2, 3, 4, 5, 6, 7, 8 və 9. Nəsə bitər yerləşdirdim bura. Bu 10 dənə rəqəmin içərisində yeganə yuvarlaq rəqəm 0-dır və yuvarlaq ədəd deyəndə sonu 0-la qutaran ədədlər nəzərdə tutulmuş olur. Biz də yuvarlaqlaşdırma deyiriksə, deməli sonunu 0-la əvəzliyən ədədlərlə yazmış oluruq. Yəni daha yaxın yuvarlaq ədədə təxmin edirik, təxmini bərabərlik yaratmış oluruq. Burada da təxmini bərabərlik dalğalı bərabərlikdir. Yəni tam bərabərlikdir. Biz yuvarlaqlaşdırarkən bir ədədi digər yuvarlaq ədədə ona yaxın olan yuvarlaq ədədə təxmini olaraq bərabər etmiş oluruq. Bu zaman nələrə diqqət edirik? Bu zaman Rəqəmlər 2 hissəyə bölünür. 0-dan 4-ə və 4-dən 4 deyirəm. 5-dən 9-a qədər. Bildirirəm ki, yuvarlaqlaşdırılması tələb olunan mərtəbə hansıdsa, həmin mərtəbədən bir kiçik mərtəbədəki rəqəm bizim üçün əhəmiyyət daşıyır. Əgər yuvarlaqlaşdırması tələb olunan mərtəbədən kiçik mərtəbədə duran rəqəm 0-dan 4-ə qədər rəqəmlərdən ibarətdisə Yuvarlaqlaşdırması tələb olunan mərtəbəyə qədər rəqəmlərin ifadə etdiyi ədəd olduğu kimi qalır. Və digər kiçik mərtəbələrdə olan rəqəmlər sıfırla əvəz olunmur. Yox əgər yuvarlaqlaşdırması tələb olunan mərtəbədəki rəqəm daha doğrusu yuvarlaqlaşdırılmasını tələb olunan mərtəbədən kiçik mərtəbədə olan rəqəm 5-dən 9-a qədər rəqəmlərdən ibarətdirsə, o zaman o zaman Yuvarlaqlaşması tələb olunan mərtəbəyə qədər rəqəmlərin ifadə etdiyi ədəd, yəni o mərtəbədə duran rəqəm 1 vahid artmış olur. Nümunə olaraq bir d göstərək. Deyirik ki, bir çox rəqəmli göstərək. Əslində biz daha öncə yuvarlaqlaşdırmanı 3 rəqəmli ədədlər üzərində aparmışdıq. Bir də orda xatırlatma aparaq ki, necə edirdik? Deyirik ki, məsələn deyək ki, 752 ədədini Yuvarlaqlaşdırırıq. Birinci onluqlara qədər yuvarlaqlaşdırırıq. Onluq diri isə onluqdan kiçik mərtəbə bizim üçün əhəmilidir. Təhlik mərtəbəsində 2 durduğuna görə onluğa qədər rəqəmlərin ifadə etdiyədə nədir? 75. Yəni ki, bu 75 olduğu kimi sağa keçirilir, olduğu kimi qalır. Kiçik mərtəbələrdə olan rəqəm, yəni 2 sıfırla əvəz olunur. Yəni bir çoxu, yəni belə də qayğıladırik ki, Hansı ki mərtəbəni yuvarlaqlaşdıraraq həmin mərtəbədə duran rəqəm olduğu kimi qalır. Xeyr, əslində o ədəd yox, o ədədə qədər olan rəqəmləri ifadə eddiyi ədəddir normalda. Yəni bu cürdür. Və ya eyni ədədi, məsələn deyək ki 752 ədədini bu dəfə yüzlüklərə qədər yuvarlaqlaşdırırıqsa, yüzlük mərtəbəsindən kiçik mərtəbə bizim üçün əhəmilidir yenə də. Burada onluq mərtəbəsindəki rəqəm neçədir? 5-dir. 5 olarsa, 6 olarsa, 7 olarsa, 8 olarsa, 9 olarsa fərq etməz. Yəni 5 və 5-dən böyük olarsa, o zaman yuvarlaqlaşdırması tələb olunan mərtəbədə duran rəqəm və ya da o rəqəmə qədər olan ədədlərin soldan sağa rəqəmlərin ifadə etdiyi ədəd 1 vahid böyüyəcək. 7 üstünə 1 gələri yeyəcəyinsə 8. Kiçik mərtəbələrdə olan rəqəmlər isə 0-la əvəz olunur. Olduqca 800 olmuş oldu. Bunu biz keçən sinifdə, yəni 3-cü sinifdə öyrənmişdik. Eyni qayda, eyni ifadə, yəni belə də də heç bir dəyişilik olmadan çox rəqəmli ədədlər üzərində də yuvarlaqlaşdırma eyni qayda ilə aparılır. Biz bir məsələn 6 rəqəmli bir ədəd yazaq. Ədədimiz olsun 820 6270 3. Belə bir ədəd yazdıq. Bu ədədi onluqlardan tutmuş 100 minli çirəyə qədər yuvarlaqlaşdıraraq. Hər biriniz bura diqqət eləyəsəniz, əslində mövzunu bildikdən sonra heç bir çətinliyiniz olmayacaq. İcincə onluqlara qədər yuvarlaqlaşdırırıq. Hansı mərtəbəyə qədər yuvarlaqlaşdır deyilsə, həmin mərtəbədə duran rəqəmdən Bir öncəki mərtəbədə duran rəqəm lazımdır bizə. Baxırıq ki, bir öncəki, yəni təhriş mərtəbəsindəki rəqəm 3-dür. 3-dürsə, bu 3 nədir? 5-dən kiçikdir. 5-dən kiçik olarsa, yuvarlaqlaşması tələb olunan mərtəbəyə qədər rəqəmlərin ifadə etdiyi ədəd, yəni bax bu 82627, yəni 7-yə qədər nə varsa, hər şey olduğu kimi qalır. 82627-ni olduğu kimi yazırıq. Çünki nədir? Bu 5-dən kiçikdir. Yəni təhlildəki. Təhlildəki rəqəm isə 0-la əvəz edirik. Daha sonra eyni ədədi, yəni 8 8262703 ədədini bu dəfə kəlin yüzlüklərə qədər yuvarlaqlaşdıraq. Yüzlük mərtəbəsində duran rəqəm 2-dir. Bu 2-nin ya böyüməsi olar, ya böyüyər, ya da ki olduğu kimi qalar. Bu nədən asıdır? Daha öncəki, yəni daha kiçik mərtəbədə olan onluq mərtəbəsində olan rəqəmdən asıdır. Onluq mərtəbəsindəki rəqəm 5 və 5-dən böyük olarsa. Baxır ki, 7-dir və 5 və 5-dən böyükdür. Yəni 5, 6, 7, 8, yəni ikinci qrupa aiddir. Bu birinci qrup deyək ki, bu da ikinci qrup kimi götürmüş olaq. O zaman yüzlük mərtəbəsində duran rəqəm, yəni bu 2 1 vahid böyüyəcək. Əslində 2 yox, bu 2-yə qədər rəqəmlərin ifadə etdiyi ədəd 1 vahid böyüyür. Yəni 8262 böyüyür, olur 8263. Yəni qısaca deyirik ki, bu 2 1 vahid bölücü 3 olacaq. Digər rəqəmlər, yəni soldan sağa böyük mərtəbələrdə olan rəqəmlər yüzlüyə qədər nə varsa, olduğu kimi qalacaq. Bircə bu iki, bir bölcə, demək, 8, 2 1 vahid bölücü 3 demə 826 olduğu kimi qaldı. Yüzlük mərtəbəsindəki 2 1 vahid bölücü nəyə görə? Çünki onluqdakı rəqəm 5 və 5-dən böyük rəqəmlərdən təşkil olub. Ona görə də burada 3 yazırıq, digər kiçik mərtəbələrdə 0-la əvəz edirik onda yuvarlaqlaşdırmış olduq. Biraz geniş məlumat verirəm ki, bir çoxunuz üçün bəlkə qaranlıq qalıbsa diqqətlə qulaq asın. Heç bir çətinliyiniz olmasın. Daha sonra eyni ədədi 8826273 ədədini bu dəfə minliklərə qədər yuvarlaqlaşdırırıq. Minlik mərtəbəsində duran rəqəm 6-dır. Bu 6 ya 1 vahid böyüyəcək ya olduğu kimi qalacaq. Nədən asılıdır? Bundan kiçik mərtəbə, yüzlük mərtəbəsində duran rəqəmdə. Yüzlük mərtəbəsində duran rəqəm 5 beş və 5-dən böyük olarsa, bu 6 böyüyəcək, kiçikdirsə olduğu kimi qalacaq. Baxırıq ki 2-dir. 2 İki 5-dən kiçik olduğuna görə 6-ya qədər nə varsa, yəni 6 olduğu kimi qalır və 6-ya qədər nə varsa hamısı olduğu kimi bərabərliyin sağına keçədir 826. Köçürtdük, böyümədi 6 digər hissəni mərtəbələrdə 0-la əvəz etmiş oluruq. Daha sonra eyni ədədi 826273 ədədini bu dəfə 10 minliklərə qədər yuvarlaqlaşdırırıq. 10 minlikdəki duran rəqəm 2-dir. Bu 2 bir vahid böyə bilərmi? Nədən asıdır? bundan kiçik mərtəbə, yəni minliş mərtəbəsində duran rəqəmdən asılı. Görürük nədir burada? 6-dır. 6 Altı nədir? 5 Beş və 5-dən böyük rəqəmlərdən biridir. Ona görə də 10 minliş mərtəbəsindəki 2 bir vahid böyüyəcək, olacaq 3. Yəni 2 böyümür, əslində 82 bir vahid böyüyür, biraz da tam deyək. Yəni olacaq 83. Digər kiçik mərtəbələrdə olan rəqəmlər isə 0-la əvəz olunur, olur 830 min. Və ən sonda 100 minliklərə qədər yuvarlaqlaşdırırıqsa 826273 ədədini. Bu zaman 100 minlikdən kiçik mərtəbədəki rəqəmə baxırıq, görürük ki, neçədir? 2-dir və 100 minlikdəki rəqəm 8. Əgər 2 olduğuna görə olduğu kimi qalacaq, yəni böyüməyəcək 8 olduğu kimi. Bura yazırıq, digər kiçik mərtəbələrdə 0-la əvəz etmiş olduq. Biraz geniş məlumat verdim. Ümid edirəm ki, bu sizin üçün yararlı oldu. Bir daha deyirəm, onlayn hazırq qruplarımız mövcuddur. Onlayn hazırq qruplarımız bildiyiniz kimi deyil, yəni ə, sıradan bir onlayn hazırlıq deyil. Çox mükəmməl şəkildədir. Üz üzə dərsdən, üzə hazırlıqdan qat-qat üstün olduğuna əmin ola bilərsiniz. Gəlin keçək tapşırıqlara. Görək tapşırıqlarda bizim nə gözlədir. Çalışma nömrə 1. 2 dənə burada ə, açıq tipli çalışma var. Daha sonra da qapalı tipli çalışmalar var ki, testdir. Testi işləmiş olar. Çalışma 1-də yazır ki, boş xanalara Boş xanaların yerinə elə rəqəm yazın ki, yuvarlaqlaşdırma doğru olsun. Yuvarlaqlaşdırma aparılıb, burada görürük ki 4-lə başlayıb. Bu 4 nə olub? Burada isə 5-ə çevrilmiş olub. Nə zaman 5-ə çevrilə bilər? Yəni ki, 4-ün 5-ə çevrilməsi üçün 4-dən sonra gələn rəqəm nə olmalıdır? 5 və 5-dən böyük olmalıdır. Ona görə də bura bir rəqəm yazmağımızı istirir, demir ki, hansı rəqəmləri yaza bilərsiz? İstənilən biri. Ataq bir 6 yazaq. 6-nı yazdı oldu 468.712. Bunu neyiniiblər? Əlbəttə ki, 100.000-in işəyə qədər yuvarlaqlaşdırıblar. Ona görə də 500.000 alınmışdır. Baxırıq ki, zətn burada 100.000-lik hansı mərtəbəyə qədərdirsə, ondan kiçik mərtəbələr 0 olur. Məsələn, burada ikincisinə baxırıq. 400.000-lik. Deməli, bunu 100.000-liklərə qədər yuvarlaqlaşdırıblar. 100.000-liklərə qədər yuvarlaqlaşdırıb burada Axır ki, həmin 100.000 min, 100.000-lik mərtəbəsi burada boşdur. Burada biz neçə yaza bilərik? Ya 4 yaza bilərik, ya 3. Niyə müəllim 4 yazmırıq, 3 yaza bilər? Çünki bu 3 1 vahid böyüyə bilər, amma heç zaman kiçilə bilməz. Ona nə zaman bu 3 4 ola bilər? 3-dən sonra, yəni 100 minlik mərtəbəsindən kiçik mərtəbədə olan 10 minlik mərtəbəsindəki rəqəm 5 və 5-dən böyük olsun. Burada da görürük ki 7-dir, 5 və 5-dən böyükdür. Deməli mən bura 3 yazmalıyam. 4 yazsaydım nə olacaq? Yuvarlaqlaşsa 100 minlik yerə qədər 5 500 min alınmış olacaqdı. Digərinə baxırıq ki, görürük 54 min-dir, yuvarlaqlaşdırıb 54 min alınıb. Deməli nədir? De 10 minliklərə qədər yuvarlaq başda minliklərə qədər yuvarlaqlaşdırılıb. Minliklərə qədər yuvarlaqlaşdırıbsa biz baxırıq ki, minlik rəqəmi burada da 4-dür, burada da 4-dür. Bunun 4 qalması üçün nə lazımdır? O lazımdır ki, 5-dən kiçik rəqəmlər olmalıdır yüzlük mərtəbəsində. Yüzlük mərtəbəsi boşdur. Mən bura nə şey yaza bilərəm? 4-dən kiçik, yəni 5-dən kiçik 4, 3, 2, 1, 0 rəqəmlərindən hər hansının birini yazıram. Mən bura burada 0 yazmış oldum. Fərq etməsin. Yuvarlaqlaşdırıblar 256700 alımlar, yüzlüklərə qədər yuvarlaqlaşdırırıb. Yüzlüklər mərtəbəsi bu yuvarlaqlaşdırdıqdan sonra da 7-dir. Əvvəl də 7 olub. Nə zaman 7 qala bilər? O zaman 7 qala bilər ki, 5-dən kiçik olsun. Yəni 4, 3, 2, 1, 0 ola bilər. Mən bura 4 yazıram, fərq etməz. Yuvarlaqlaşdırıblar 6400 alıblar, yüzlüklərə qədər yuvarlaqlaşdırırıb. Yüzlük mərtəbəsi hər iki tərəfdə 4-dür və bunun 4 qalması üçün nə lazımdır? Bura mən və 4-dən kiçik, yəni 5-dən kiçik 4, 3, 2, 1, 0 rəqəmlərindən hər hansı birini yaza bilərəm. 3 yazdım bu dəfə. Baxırsınız, yuvarlaqlaşdırsa 827 min alınır, amma ə, digər tərəfdə həmin bu minlik mərtəbəsində 6-dır. Bu 6 böyüyüb 7 olub. Nə zaman böyüyüb 7 ola bilər? Ən azından həmin bu yüzlük mərtəbəsində olan 5 olmalıdır. 5-dən böyük 9-a qədər hər hansı birini yaza bilərik. Yenə də digər e, baxırıq ki, yuvarlaqlaşdırıblar, alıblar 285.000. 285.000 alıblar. Burda 5 olan, yəni minlik mərtəbəsində 5 olan, digər tərəfdə 4-dür. Bu 4 böyüyüb 5 olub. Nə zaman böyüyəcək? 5 beş və 5-dən böyük olarsa, məsələn, bura 9 yazıram. Daha sonra 480.000-ı yazıblar. Deməli, burada diqqətli olmağımız lazımdır ki, e, bu bizi çaşdırıb eləməsin. Amma 3400 e, niyə bunu bucır yazıblar? Burada 7 yazılıb, burada 8 yazılıb. Bu əgər ki 7-dən sonra mən bura 5 yazıramsa, zaten burada heç bir zaman 10 ola bilməz. Bu səhv edib, bu səbəbdən də buna bir dənə 0 yazırsınız ki, yəni düzəlmiş olsun. Bura da 5 atırıq, ən azından 5, 6, 7, 8 hər hansı birini atıb yaza bilərik. 70 e, 7000 yazıb, burada da e, İstidən sonra 2 gəldiyinə görə istənilən birini bura yaza bilərəm. 9 da yazsam fərq etməz. Çünki minliklərə qədər yuvarlaqlaşdırıb. Burada da 7 olduğuna görə 7-dən sonra 2 gəlir. Mən minlik mərtəbəsindən kiçik mərtəbədə, yüzlükdə 2 yazıldığına görə istərir onluğa neçə yazıramsa yazım bu 7 böyüməyəcək. Yəni 7-nin böyüməsi üçün bundan kiçik, yəni minlik mərtəbəsində olan 7-nin böyüməsi üçün sadəcə yüzlükdəki rəqəmin önəmi var onluq və təhlildəki rəqəmin heç bir önəmi yoxdur istir böyük olsun istir kiçik olsun davam eləyək çalışma nömrə 2 ilə 2-də aşağıdakı cədvəllərdə ortadakı ədədin ən ya ortadakı ədədin ən yaxın onluğu sağ tərəfə ən yaxın yüzlüyü sol tərəfə yazılmışdır buna görə cədvəllərin yanlış olanlarını işarələyək Deməli, bir daha oxuyaq. Dişk aşağıdakı cədvəllərdə ortadakı ədədin ən yaxın, ortadakı ədədin ən yaxın onluğu, ən yaxın onluğu sağ tərəfə, ən yaxın yüzlüyü sol tərəfə yazılmışdır. Buna görə, deməli, tamam bildik. Onluğu sağ tərəfə yazılıb. Onluğu sağda, yüz ən yaxın yüzlük isə solda olanları neyindir işarə. Birinci ədədə bura baxırıq. Ortada yazılan 3528-dir. 3528-ə yaxın olan onluq 30-dur. Yəni 3530-dur. Sağda yazılmalıdı, bu da sağda da düzdür. Soldakı da ən yaxın 3528-ə ən yaxın yüzlük 3500-dür. Bu da solda yazılıb, bu doğrudur. Bizə deyir ki, yanlış olanları işarələyin. Bunların işimiz yoxdur. Bu doğru idi. Plus yazırıq ki, özümüz üstündə işarələyək də belə deyək. Digərinə baxırıq. 4321, 4321-ə yaxın onluq sağda olmalıdı. Əlbəttə ki, sağda da 4320-dir. 4321-ə yaxın, ən yaxın yüzlük 4300-dür. Bu da doğrudur. Daha sonra baxırıq ki, 9065. Onluğu ən yaxın onluq 9070-dir. Sağ tərəfdədir. 9000 ən yaxın yüzlükdə 9000-dir. Zaten yüzlüyü burada 0-dır. Bu da doğrudur. 6703. 6703-ə yaxın onluqda, 10 yüzlükdə zətən 6700-dür. Bu da doğrudur. Demək olar ki, hər kəs burada yanlış yoxdur ki, buna görə cədvəllərin yanlış olanlarını işarələyin. Hələ ki biz yanlışını görmədik. 5211. Hə, burada gəldik. 5210 olmalıdı. 5220 yazıb. Deməli bu yanlışdır. Bunu işarələdik. Daha doğrusu belə işarə eləməkdə qırmızı nə, no, bu cür, nəyidir, işarə eləyir? İş doğru deyil. 4891 yaxın oluq 4890 da düzdür, bu da 4800-dür. E, yüzlük? Xeyr, bu da yanlışdır. Çünki 4900 olacaq ən yaxın yüzlük. Bu da yanlışdır. 5418, 5418-ə yaxın onluq 5420-dir və ən yaxın 100lükdə yüz, 5400-dür, bu doğrudur. 9713, 9713-ə yaxın onluq 9710-dur, amma burada 9720 yazıb, yüzlüyü düz yazıb, bizə yanlış olanları zaten görməliyik. 6561. 6561-ə yaxın olan onluq 6560-dır, düzdür və 6561-ə yaxın olan yüzlükdə 6600-dür. Bu da doğrudur. Deməli, yanlışlar olan 3 dənə yanlışı gördük. Digər diqqətli -diq -di olarıq, bəlkə də hardasa gözümüzdən qaçırılan olub-olmayıb, məncə olmadı. Bu qədər. Keçirək tapşırıq, daha doğrusu test. 3-cü mövzunun testləridir. İlk olaraq birdə nə yazır? Yazır ki, suna üzərində 4755 ədədinin yüzlüklərinə qədər yuvarlanlaşdırıldığı yazılan sarı şardır. Şarı saxlayıb digərlərini partala part başa partlatacaq, partlanacaq. O hansı şarı saxlayacaq? Deməli, suna üzərində 4755 ədədinin yüzlüklərə qədər yuvarlaqlaşdırıldı. Birinci biz bunu yuvarlaq 4000, elə burda yazaq da. 4755-i yüzlüklərə qədər yuvarlaqlaşdırırıq. Yuvarlaqlaşdırdıqda alınacaq 4800. Çünki nəyə görə 7-dən sonra 5 olduğuna görə bu 7 bir vahid böyəcək, 8 olacaq və 47 48 olduğuna görə digərlərində 0 4800. Hansı şarı saxlayacaq? qırmızı şarı saxlayacaq B variantında olan. 2-ciyə baxırıq. Bir çoxunuz deyir ki, müəllim düz oxumur. Ə, əslində mən bu tapşırıqların heç birini oxumamışam. Bilmirəm mənə nə gözdür burada, nə var. Yəni ilk dəfə burada oxuyuram, ona görə də oxuyarkən bəzən əlbəttə ə, hərfləri düz oxuyum, yazılış qaydaları da, şriftləri başqacür yazılıb. Hərfləri bəzən qarışdırıram burada. Verilmiş ədədin ən yaxın onluğa və ən yaxın yüzlüyə yuvarlaqlaşdırmasının yuvarlaqlaşdırması hansı variantda doğru göstərilmişdir? Verilmiş ədəd neçədir? 8547, 8547. Bunu ilk öncə neçiyə qədər onluğa və ən yaxın onluğa, ən yaxın onluq neçədir? 8550-dir. Bəs 8547-nin ən yaxın yüzlüyü hansıdır? 8500 yüzdədir. 8550 və 8500 hansı variantda var? 8550 və 8500 C variantında verilmişdir. 3-ə baxırıq. Yazır ki, 498257 yuxarıdakı rəqəmlərdən istifadə edərək yaranan rəqəmlərin müxtəlif olan ən böyük 6 rəqəmli ədədi minlişə qədər yuvarlaqlaşdırıb düzgün bəndi seçin. Deməli, bunlardan istifadə edərək rəqəmlərin müxtəlif olan ən böyük 6 rəqəmli yazarıq. Ən böyüyünü yazıramsa, ən böyük rəqəmləri ən böyük mərtəbəyə yazacağam. Altında yazım burada. Ən böyük, yəni rəqəmləri azalan sırayla düzərim də, böyükdən kiçiyə. 9 8 7 5 4 2. Hamsını yazdım. Bunu nəyə yazacağam? Nəçəyə qədər yuvarlaqlaşdırıram? Minliklərə qədər deyir. Minlik mərtəbəsində 7 durur. Yuvarlaqlaşdırdım. 7-dən kiçik mərtəbədə, yüzlük mərtəbəsində 5 durduğuna görə bu 7 bir vahid böyəcək. Yəni 988 bu 7 800 olacaq. 988 min. Digərlərində 0-la əvəz elədik. Və <coughs> doğru cavaba baxırıq ki, 988 min C variantında var. 4-ə baxırıq. 4-də yazır ki, hansı bənd doğrudur? 5487 ədədini ən yaxın onluğa yuvarlaqlaşdırdıqda 5590 alınır. Hansı bənd doğrudur deyir? Zaten 5487-ni biz yuvarlaqlaşdırsa 5490 alınardı. Heç 590 alınmayacaq. Bu yanlışdır. Bu getdi. 800000 546 ədədini ən yaxın yüzlüyə yuvarlaqlaşdırsa 8600 olacaq. Xeyr, 8500. 5-dən sonra 4 gəldiyinə görə bu 5 qalacaq. Oza 8500 olacaq. Bu da yanlışdır. Səh, səç, yenə deyirəm. 5647 ədədini ən yaxın yüzlüyə yuvarlaqlaşdırsaq 5600 alınar. Bəli, 5647 6-dan sonra 4 gəldiyinə görə 6 olduğu kimi qalacaq, oza necə 5600 olacaq. Burada da 5600 alınır deyir. Doğru cavab C şıkkı. Yəni daha doğrusu C bəndi. D-yə baxırıq. Zaten D səhv olmalıdı. Görək doğrudur. Da. 2575 ədədini ən yaxın onluğa yuvarlaqlaşdırsaq neçə alınacaq? 2580 almalı amma bu burada 2500 deyir. Zaten bunun yanlış olduğunu əvvəlcədən bilirdik. 5-ə baxırıq. Yazır sağ tərəfdə Verilən ədədlər sol tərəfdə verilən ədədlərin 10 minliklərə qədər yuvarlaqlaşdırılmasından alınmışdır. Uyğunluğu yuğunlaşdırmalardan hansı doğrudur? Hansı doğrudur? 10 minliklərə qədər yuvarlaqlaşdırma 10 minlik, 10 minlik, 10 minlik, bu da 10 minlik. 584756-nı 10 minliklərə qədər yuvarlaqlaşdırsaq 5080 5000 alınacaq. Bu doğru deyil zaten bu 8'in 7 olmasından bilirik. Yəni bu doğru deyil, getdi. 245869 4-dən sonra, yəni 4 yoxdur, 5. 10 minliklərə qədər. 10 minlikdir, bir də görsün. Biz minliyinin altına xətt çəkmişik. Bir də görə, 10 minlikdir. Üzrə sayasız. Yaxşısı gördüm. 10 min 8-dən sonra 4 gəlir. Zaten 4 50, 580 min olmalıdı. Yəni burada 580 min olacaqdı. Olmadı zaten, yanlışdı. Burada 10 min 4-dən sonra 5 gəlir və bu 4 1 vahid böyüyəcək, olacaq 5 olacaq içə 250 min olmalıdır. Yəni yuvarlaqlaşdırdıqda 10 min içəre qədər və bu doğru cavabdır. Burada 250 mindir. Deməli 2 doğrudusa iki də b variantında da deməli b variantı doğrudur. Digərlərini yoxlasaq düz olmayacaq. 10 minə işə qədər yuvarla. Burda 10 minə qədər yuvarlaqlaşdırmıq, çünki 10 minə işə qədər istəyir. Burda minliklərə qədər yuvarlaqlaşdırılıb. Digərinə baxırıq ki 10 minliş mərtəbəsindən kiçik mərtəbədə minlikdə 4 durur. Bu 31 olduğu kimi qalmalıdır. Bu da 32 yazıblar. Bu da yanlışdır. Bunların yanlış olduğu sadəcə bir dəfədə yoxladıq. <laughs> 6-ya baxırıq. Yazır verilən ədədləri 100 minliklərə qədər yuvarlaqlaşdırın və doğru uyğunlaşmanı seçin. Verilən ədədləri bax burda qarşısında 100 minliklərə qədər yuvarlaqlaşdırıblar. 652378-i 100 minliklərə qədər yuvarlaqlaşdırsa 700 min alınacaq. 100 minlik. Bu 700 min hara qədə hara ilə birləşdirərik bunu? Qırmızı rəngli. Aha. 700 min olanla birləşdirdik. Tamam. 587103-ü 100 minlərə qədər yuvarlasa 600 min olacaq. 600 min harda da yuxarıda görürük, birləşdirdik bunu. Daha sonra 803345-i 100 minlərə qədər yuvarlasa 800 min olacaq. Harda da aşağıda görürük burada, bunu bura birləşdirdik. 875601-i 100 minlərə qədər yuvarlaqlaşsax, 8.939000 olacaq. olacaq Bu da burdadır, bunu da birləşdirdik. Bizim birləşməmiz hansı variantda görünür? D variantında. Tamam Elirich. Bildirirəm ki, Nam Namazovun kitabından fərqli olaraq İzən əşyatı bu kitabı o qədər rahat, əyləncəli yazıb ki, məncə bunu şagird işləyərkən heç bir çətinlik, yəni yorğunçuluq çəkməyəcək. Yorucu tapşırıqlar deyil. Əyləncəli tapşırıq, biraz əyləncə qatıb, biraz rahatlıq qatıb, uşaq yəni çətinlik səviyyəsi nə qədər olur olsun, tapşırıqları yerinə yetirərkən yorulmayacaq. Amma ə, eyni təkrarlar namaz ovda, yəni illərdir ki bu yorucu tapşırıqlardan əl çəkmirlər. Ümid edirəm ki bəki mə də məni haçansa dinləsələr buna bir yəni belə deyək də tənqidi olaraq yanaşsam da, yəni bir buna bir aydınlıq gətirəcəklər, buna bir həll tapacaqlar. 7-yə baxıram. Yazır ki, hansı şagirdin söylədiyi ədədi 10 minliklərə qədər yuvarlaqlaşdırsaq, ən böyük ədəd alınar. Aysuya baxırıq. Deyir ki, 4 10 minlik, 3 minlik, 800 lik, 6 onluq, 1 təklik. İkinci ədədləri bu tərəfdə, sağ tərəfdə yazaq. 4 10 minlik, 3 minlik, 8 yüzlük, 6 onluq, 1 təklik. 43000 isə bu oldu Aysunun. Daha sonra İmrana baxırıq. 41000 niş nəyə hara qədər? E, 10000 nişə qədər yuvarlaqlaşdırsaq. Ən böyük ədəd alınar. Bu 4-dür, bu 4-dür, bu da 4-dür, bu da 4-dür. Zaten iş yazmasa da oları 4-dən sonra 3 gəlir, 4 olduğu kimi qalacaq. 4 belə e, deyək 40000 olmuş olacaq. Burada da 40000 olacaq 10000 nişə qədər yuvarlasa. Üçüncüsə Sərzada baxırıq ki, 4-dən sonra 5 gəldiyinə görə 10000 nişə qədər yuvarlasa bu 5 olacaq və 50 min olacaq. Digərində də m-ində də 4-dən sonra 4 gəldiyinə görə bu 4 olduğu kimi qalacaq, yəni 40 min olacaq. Deməli, Səcdat C variantı doğru cavabdır. Vaxt itkisi olmasın deyə. Oradan da zətfən minlikdəki rəqəm 5 və 5-dən böyük olarsa, on minlikdəki rəqəm 1 vahid böyüyəcək. Olmayacaqsa, olduğu kimi qalır. Verilən cədvəldə hansı simvolu simvollarla göstərilən ədəd 10 minliklərə qədər ə, yanlış yuvarlaqlaşdırılıb. Tamam, kitab 18233 10 minliklərə qədər yuvarlaqlaşdırılıb deyib. 10 minlikə qədər yuvarlaqlaşsa hesablanacaq 20 min alınacaq. Elə yanlış da C variantında göstərir. Digərlərini yoxlayaq. 10 minliyə qədər yuvarlasaq 40 min alınacaq. 10 minliyə qədər yuvarlasa 50 min alınacaq. 1000-ə qədər yuvarlasa 2000 az. Bunların hər biri doğrudur. Yanlış cavab C variantında verilmişdir. Davam edirik 9-la. Yazır hansı ədədi minliklərə qədər yuvarlaqlaşdırsak 6000 alınar. İlk öncə 6000 alınması üçün minlik mərtəbəsindəki rəqəm ya 5 olmalıdı ya da 6 olmalı. Yəni 3 olanın üstünə xətt çəkin. 8 olanın üstünə xətt çəkin. Bunlar olmamaz. 6000 olması üçün ya 5000, yəni 5000 o, o zaman 6000 ola bilər ki, 5-dən sonrakı rəqəm 5 və 5-dən böyük olsun. Burada da baxırıq ki, C variantında 5596-dır. Minliş mərtəbəsindəki rəqəmdən öncəki rəqəm 5 olduğuna görə bu minlik mərtəbəsindəki rəqəm 1 vahid böyəcək, 6 olacaq və 6000 olacaq. Bunu yuvarlasaq. Burada isə 6-dan sonra da 6, yəni 6000-dən sonra minlikdən kiçik mərtəbədə, yüzlükdə 6 olduğuna görə bu 6 yenə böyüyəcək, bu da 7000 olacaqdı. Doğru cavab C variantıdır. Ona baxırıq. Onda yazır ki, hər rəqəmdən bir dəfə istifadə etməklə düzələn ən böyük beş rəqəmli ədədi minliklərə qədər yuvarlaqlaşdırsa hansı bənd doğru olar? Hər rəqəmdən bir dəfə istifadə etməkləcə bunu bir dənə burdan silək. Hər rəqəmdən bir dəfə istifadə etməklə düzələn ən böyük 5 rəqəmli ədəd bizə lazımdır. Burada ıı, rəqəmlərin sayı çoxdur. Biz 5 rəqəmli düzəltməliyik. Onda ən böyük rəqəmləri başlayırıq yazmağa. 9 var. 8 var. 7 var. Daha sonra 6 gəlir, yoxdur. 5 yoxdur, 4 yazırıq. 5 rəqəmli yazmalıyıq. Bəli, 5 rəqəmli. E, bir də baxaq. Hər birindən bir dəfə istifadə etməkdə düzələn ən böyük ən böyüğünü yazmalıyıq. 4 çördə 3 də var, 3 də yazırıq bura. 5 rəqəmli yazdıq, deyir ki, minliklərə qədər yuvarlaqlaşdır. Minliyə qədər yuvarlaqlaşdırırıq. Minlik mərtəbəsindən kiçik mərtəbədə 100lükdə 7 olduğuna görə Minlikdə shift rəqəm 1 vahid böyəcə yerəsidə minliyə qədər rəqəmlərin ifadə etdiyi ədəd 98 1 vahid böyəcə 99. Digərlərini 0-la əvəz elədik. Oldu necə? 99000. Doğru cavaba baxırıq. A variantında verilmişdir. 11-ci tapşırığa baxırıq. Videolarımı bəyənməyi, kanal kanala abunə olmağı və ətrafınızdakılarla paylaşmağı unutmayın. Buna görə əvvəlcədən hər birinizə təşəkkürümü bildirirəm. Ümid edirəm ki videoları sona qədər izah edəcəm. Niyə ümid edirəm? Çünki sizin bəyənməyinizdən sizdən asılıdır. Baxıram, bəyənmirəm, hə izah eləyəcək deyə düşünürsünüzsə, yanılırsınız. Çünki bəyənilməyən bir şeyi heç bir zaman izah etməyəcəm. Mən yox heç kim etməyəcək. 11 aşağıdakı ədədlərdən hansı minliklərə qədər yuvarlaqlaşdırıldıqda artar? Hansı artar? Həmin minlik mərtəbəsindən kiçik mərtəbədə olan rəqəm 5 və 5-dən böyük olarsa. Minlik mərtəbəsindən, yəni yüzlük mərtəbəsindəki rəqəmə baxırıq. 5 və 5-dən böyük. Burada yüzlükdə 2-dir, bu olmayacaq. Burada 0-dır, olmayacaq. Burada 2-dir, bu da olmayacaq. Burada 6-dır, bəli. Bunun yuvarlaq minlikdən kiçik mərtəbə bizim üçün əhəmiyyətlidir. Minimum bir vahid böyüməsi, yəni minlikdəki rəqəmin böyüməsi üçün, ümumiyyətlə ədədin böyüməsi üçün Hansı mərtəbəyə qədərdirsə, ondan kiçik mərtəbədə duran rəqəm 5 və 5-dən böyük olmalıdır ki, burada da D variantı verilmişdir. 13-ə baxırıq. Yazır ki, yanda verilmiş ədədi ardıcıl olaraq onluqlara, yüzlüklərə, minliklərə qədər yuvarlaqlaşdırın. Hansı bənd də yəni doğru cavab alınacaq. İlk öncə nəyə qədər bax bu ədədi? 256489 256489-u neçiyə qədər onluğa qədər yuvarlaqlaşsaq burada 9 olduğuna görə 81 vahid böyəcək, olacaq 256490. Daha sonra 256000 489-u bu dəfə yüzlüklərə qədərdir, yüzlüyə qədər, qədər yuvarlaqlaşdırırıq. Yenə burada onluqda 8 olduğuna görə yüzlükdəki rəqəm 1 vahid böyəcək, olacaq 256.500. Və 256.489-u bu dəfə minliklərə qədərdir. Minlik mərtəbəsindən kiçik mərtəbədə yüzlük mərtəbəsində 4 olduğuna görə minliyə qədər rəqəmlər olduğu kimi qalacaq, yəni 256. Digərlərdə 0-la nə baş oldu? Oldu 256. ,000. Deməli 256490. 256490. B variantında görüş. 256500. 256500 görüş. 250 A bu, burada pozuldu. Deməli bu deyil. Zaten A deildi, B də deyil, pozuldu burada. 256490. Düzdür. 256600. Bu da yoxdur. Bu da getdi. Sonuncu olmalıdı görək olurmu? 256490 doğrudur. 256500 doğrudur. 256000 doğrudur. D şıkkı, yəni D variantı doğru cavab olmuş oldu. Bu sonuncudur və ümlləşdirici təqpsiq var bundan sonra olacaq. Ə, əziz uşaqlar, valideynlər, hörmətli valideynlər. Bir daha sizdən videolarımı bəyənməyinizi, ətrafınızdakılarla paylaşmağınızı Video nun baxış sayının artması lazımdır. Artıq bir neçə video izah etmişəm amma baxış sayı çox aşağıdır. Ümid edirəm ki bu baxış sayı artacaq mən videoları sona qədər izah edəcəm. Sağ olun hələlik.